Azərbaycanın paytaxtı Bakı şəhəridir. Baxın, əziz turistlər. Gələndə gəzməyə sadəcə Targovnu, Nizami küçəsini və digər yerləri gəzməyin. Gələndə gəlin Biləcəriyə, Binəqədiyə. Baxın görün ki, əslində Bakı necə görünür. Baxın, əslində Bakı budur. Gördünüz? Bakı üstü bəzək, altı təzək bir şəhərdir. Baxın. Baxın. Torpaq görünmür ümumiyyətlə. Kaçeliyə çatır. O 20 litrlik su qablarıdır. Görürsüz, Bakı budur. Bura Bakıdır. Bəli, yiyəsi yoxdur da. So, belə təbii göl var. Budur. Uşaqlar qalıb kravatın üstündə, düşə bilmirlər yerə. Hər yer suyun içindədir. Laminat oynayır. Baxın, görürsüz? Necə gözəl görünür. Gələndə əziz turistlər gəzməyə. Gəlin Binəqədini, Biləcərini gəzin və paylaşın ki, digər vətəndaşlar da bilsin ki, əslində Bakı necə görünür. Baxın, Bakı bu cür görünür.